Səhər gəldilər, dedilər ki, hazırlaş və çıx get. Aləm gəlib qarşılamalı idi. Hamı buna hazırlaşmışdı. Amma çatdırmadılar. Mən də qapıdan çıxıb taksiyə oturub evimə gəldim. Yolda da bacıma zəng etdim ki, gəlirəm. Bilirdim ki, media nümayəndələri də gələcək. Amma əlimdən nə gəlir? Get dedilər, getdim. Özüm də təəccübləndim. Həyəcanlandım ki, niyə belə etdilər? Aləm də şok oldu ki, necə belə tez buraxdılar. Bacım, anam və oğlum Buzovnadakı evə yığışmışdı ki, birlikdə gəlib məni qarşılasınlar. Gəldim evə ki, xalalarım, qohumlarım, qonşularım məni gözləyir. Bu sözləri axşam aza müsahibəsində bu gün azadlığa buraxılan müğənni Fədaya Laçın deyib. Səhər saatlarında bir saylı Bakı İstintaq Təcridxanasından evə buraxılan sənədsiz sualları cavablandırır. Hisslərimi ifadə edə bilmirəm. Çox xoşbəxtəm. Oxumaq üçün də ürəyim partlayırdı. Allah heç kimə ayrılıq qismət etməsin. Bütün dustaqların qapısını açsın.